sen insafa geldin. Əzizim səfa gəldin, xoş gəldin, səfa gəldin. Milli kinomuzun mələyi, o üzə xoş gəlib səfa gətirdiniz. Xoş gəlmişə gələk. Zemfira xanım, uzun illərdir ki, insanların ürəyində taxt qurmuşsunuz. Milyonların ürəyində taxt qurmuşsunuz deyərdim. Bu nə sirri xudadır? Yoxsa bir şansdır? O, insanların ürəklərinin təmizliyindəndir. Çox çətindir ki, uzun illər boyunca milyonların sevdiyi o üz olaraq qalasın. Bunu sizə Tanrı qismət edib. Düzdür, Tanrı qismət edib. Mən özüm də həmişə uşaqlıqdan istəmişəm, sənətkar, aktrisa olum. Amma həyat belə gətirib ki, mən axı o qədər də çəkilməmişəm. 40-dan yuxarı filmdir. Mənim 83 yaşım var. Maşallah. 40-dan yuxarı film. Amma mənim nəinki 40-dan yuxarı, mənim çox-çox filmlərim olardı. Əgər düz adamlar olsaydılar, gördüklərini çəksəydilər. Bilirsiniz, aktorların, aktrisaların vəziyyəti biraz başqa cür olur, çətinliklə olur. Bəli. Ona görə də nə qazanmışamsa, nə çəkilmişəmsə, şükür. Bəli, siz o üzdəsiz. Sirli, müəmmalı, sürprizlərlə dolu o üz. Bugün Dəli Kür filmindəki mələk obrazı ilə yaddaşlarda silinməz iz salan, qəlblərdə əbədi taxt quran canlı əfsanə, Respublikanın əməkdar artisti Zemfira Sadıqova ilə çox səmimi bir söhbətimiz olacaq, mən buna əminəm. Onun həyat hekayəsini danışacağıq, onun həyatındakı unudulmaz, biraz ağrılı, biraz kövrək məqamlara toxunacağıq. Zemfira xanım, bayaqdan bəri OYÜZ komandası olaraq sizin xarizmanıza, sizin gözlərinizin doluluğuna, sizin baxışlarınıza heyranıq. Baxın, bu ekranda doğrudan da həmin o məsum çöhrəni, həmin o dolu gözləri sevir. Sizcə siz öz şöhrətinizi, öz sevimliliyinizi bu gözəlliyə borçlusunuz, yoxsa istedadınıza? Mən özümə heç vaxt gözəl deməmişəm. Cavanlıqda mənə gözəl deyəndə mən utanırdım, elə bilirdim ki, komplimentdir deyirlər də. Amma mən deyərdim ki, bir sənətkar kimi bəlkə nəsə söz demişəm. Amma sizin haqqınızda belə deyirlər. Bu aktrisa Dəli Kür filmində gözəllik ilahəsi kimi görünürdü. Bugünün özündə də onu mələk deyə çağırırlar. O zamanlar təbii ki, bir televiziya kanalı idi. Böyük ekranlarda, geniş ekranlarda, kinoteatrlarda filmlər gedirdi. Səbirsizliklə gözləyirdik ki, nə vaxt yeni film gələcək, valideynimiz bilet alacaq, bizi aparacaq o filmə. Evdə səbirsizliklə gözləyirdik ki, gecə vaxtı yəni xəbərlər proqramı bitsin və ondan sonra mütləq bir film nümayiş olunurdu. Biz də valideynimizlə oturub o filmə baxırdıq. Bizim belə gözəl filmlərimizdən biri də Dəli Kür filmi idi. O vaxt çox məşhur bir film idi. Elə indinin özündə də baxanda biz o dövrə qayıdırıq. Təbii ki, biz bu filmlərə valideynlərimizlə oturub baxırdıq və valideynlərimizə sual verirdik bu sənətkarlar haqqında. Zövqümüz üst-üstə düşürdü. Biz valideynlərdən onların haqqında informasiyanı alanda onların sevgisi bizə də hopurdu. Biz də o sevgi ilə öz sənətkarlarımızı sevirdik və onları arzulayırdıq həyatda görməyə. Mən Dəli Kürə baxanda inanın ki, yəni bunu tək mən demirəm, hamı həmişə qeyd edir ki, o filmdə bir gözəllik ilahəsi kimi görünür bu aktrisa. Cahandarın yəni çayın başından qaçırtdığı mələk doğrudan da bir mələk adı altında tanındı və mələk adı ilə də çağırıldı. Uzun illər bugünün özünə kimi də ekranımızın mələyi deyib onu səsləyirlər. Baxmayaraq ki, Zemfira xanımın ondan başqa
bir çox maraqlı rolları olub, kiçik rolları, böyük rolları. Amma onun ən yadda qalan rolu mələk obrazı oldu. Həmişə arzusundaydıq ki, o aktrisanı həyatda görək. Amma Zemfira xanım özlüyündə bir sənətkar kimi, aktrisa kimi özünü reklam edən, özünü tez-tez gündəmdə göstərən, özünü nümayiş etdirən sənətkarlardan deyil. Yəni, o həmişə özünün vaxtını, daha çox vaxtını ailəsinə sərf eləyib. Evladları ilə olub, ailəsində olub, nəvələri ilə olub və səbirlə həmişə təmkinlə gözləyib ki, onu hər hansı bir rola dəvət etsinlər. İllər ötdü, mən Zemfira xanımı bir gün bir məclisdə uzaqdan məclisə daxil olan yerdə gördüm və dərhal tanıdım onu. Baxmayaraq ki, mən onu yalnız filmlərdə görmüşdüm, həyatda görməmişdim. Amma inanın, yaşına baxmayaraq o gözəllik, o qamət, o cazibədarlıq, o istedad, o xanımlıq, o təmkin, səbir, ona xas olan keyfiyyətlərdir bu. Dərhal onun obrazını yada saldı. Yəni, başqa insan ola bilməzdi bu. Bu, həmən gözəl mələk idi. Mən özüm ona yaxınlaşdım, dindirdim. Mənə çox maraqlı idi. Birinci sualım oldu ki, siz nəyə görə çəkilmirsiniz? O da cavab verdi ki, hanı çəkirlər ki? Yəni, bu bir qısa diyalog oldu, amma bu diyalogun içində çox mənalar deyildi. Düşünürəm ki, bu xanım üçün yeni meydan açılmalıdır və bu yaşda o heç kəsin etmədiyini, heç kəsin demədiyini deməyə qadirdir. Mən Mənzər xanımla tam razıyam. Çünki doğrudan da bayaq da bu haqda söhbət etdik. Zemfira xanım, danışan gözlər deyən bir ifadə var kino dilində. Bax, bu danışan gözlər sizə bəxş olunub. Ona görə də maksimum istifadə etmək lazımdır. Maksimum bu üzdə dəyərlinin dəyərini vermək lazımdır. Və müsahibimiz deyir ki, Zemfira xanımın özü də özünü reklam edən, belə loru dildə desək, özünü gözə soxan bir insan deyil. Yox. Bax, Zemfira xanım, bu xasiyyətinizə görə sonradan peşman olmadınız ki, axı zaman hal-hazırda diktə edir ki, hər kəs öz istedadını göstərməli, özünü reklam etməli, özünü təqdim etməlidir. Özümü, hə, düz deyirsiniz. Özümü heç vaxt gözə soxmamışam. Çalışmışam ki, o qədər danışmayım, qarışmayım. Xasiyyətdir də. Bəzən görürsən ki, insan özü özünə düşünür ki, niyə mən edə bilmirəm bunu? Sizdə olubmu belə ki, özünüz özünüzü qınıyasınız ki, niyə mən bunu eləyə bilmirəm? Niyə hansısa bir xayiş? Bəlkə də onlar sevə-sevə sizin o xayişinizi şərəf bilərlər ki, Zemfira xanım üçün filan işi gördüm. Heç olubmu özünüzü qınayasınız buna görə ki, mən niyə belə deyiləm? Yox. Yox, mən istəsəm də ola bilmərəm. Başqa cür. Bayaq dediniz ki, o qapı döyməmək, özünü gözə soxmamaq, kimdənsə nə isə istəməmək məhz sizin qanınızdan, ailədən gəlir. Baxın, biraz böyüdüyünüz ailədən danışaq. Siz ailədə üç uşaq olmuşsunuz. İki bacı, bir qardaş. Və həyat sizi elə o dönəmdə bir sınağa çəkdi. Valideynlərinizin ayrılması sizin üçün bir travma oldu. Çox böyük travma. Bunu necə xatırlayırsınız, Zemfira xanım? Mənim qardaşımın 2 yaşı var idi, balaca idi. Mən artıq 15 yaşında idim, 14-15 yaşında. Anamın yaxın rəfiqəsi, anam ona hər şey, bacı kimi hər şey eləyirdi onun üçün, eləmişdi, amma ərin də verdi, götürdü ondan atamı. Sonra mən getdim ondan, yalvardım, yaxardım ki, papa, bəs vəziyyətimiz ağırdır, sənsiz yaşaya bilmirik, gəl qayıt. O da elə bildi ki, anam öyrədib, dedi ki, 1000 dənə sənin kimi Zemfiralar ağlasa, mən qayıda bilmərəm, qayıtmaram.
Dedim, ne olar qayıtma. Mən də bundan sonra sənin çörəyi yemərəm. Sonra mən getdim, işə düzəldim. Neçə yaşınız vardı Zəfərə xanım? Mən 8-ci sınıfı qutarmışdım, 9-a keçmişdim. 14 yaşınız vardı. 15 idi artıq. Və siz harda işə düzəldiniz? 15 yaşında bir qız uşağı? 15 yaşında orada pasportumu biraz mənim düzəltdilər, 16 yaş elədilər. Elmi Tədqiqat İnstitutu vardı, Neft Kimya İnstitutu. Orada düzəldim. Axşam saat 8-də girirdim. Operatorun köməkçisi işləyirdim. Axşam 8-də girirdim, səhər 8-də çıxırdım. Ya da ki, 2 gündən sonra gün aşırı, səhər gedirdim, axşam 8-də çıxırdım, 12 saat işləyirdim. 15 yaşında oradan da çıxırdım, qız uşağı. Oradan da çıxırdım, axşam məktəbinə oxumağa gedirdim. Zenfirə xanım, sizin ən böyük arzunuz elə uşaqlıqdan aktris olmaq idi. Bəli. Amma bizim bildiyimizə görə atanız buna tamamilə qarşı çıxıb. Heç kəs icazə vermirdi. Niyə? Yəni sizə niyə bunu icazə vermirdilər? Bilirsiniz, tək atam deyil, anam da istəmirdi, bacım da istəmirdi. Hər kəs ki, mənim bacım Moskvada Lomonosov Universitetini bitirib, fəlsəfə şöbəsini, o rəhmətə gedib düzdü. Fəlsəfə elmləri doktor idi. Amma xalam da misal üçün medinstitutda dərs deyirdi, kimyadan dərs deyirdi. Demək istəyirəm ki, hamısı ali savadlı, bilikli, ziyalı adamlar idi. Amma deyirdilər ki, yox, yox, sən Moskvaya gedə bilməzsən. Mənim, bəlkə də xasiyyətimə görə, mən çox nadinc olmuşam uşaqlıqda. Bəlkə də ona görə inanmırdılar ki, birdən mən yaşaya bilmərəm, yolumdan çıxaram indi. Hər halda, bilməm, icazə vermədilər. Çox yalvardım, çox xahiş elədim. Amma mənə dedilər ki, hara istəyirsən, institutə get girən. Mən də dedim, heç nə istəmirəm. Bir il getmədim. Bir il sənədlərinizi heç bir institutə vermədiniz. Heç oxumuram. Bir ilinizi itirdiniz. İtirdim. Sonra məcbur oldum, bacım dedi ki, axı, belə olmaz da, ayıbdır, harasa. Mən də ekonom fak var idi, ekonom fakültəti var idi. Azərbaycan Dövlət Universitetinin İqtisadiyyat Fakültəsinə. Özü də Azərbaycanca yox idi sektor. Rus sektoruna daxil oldu. Mən rus dilini çox gözəl bilirdim, bilirəm də. Ora daxil oldu, burada da matematikadır da, indi dilə nə daxili var ki? Girdim instituta, yarım il oxudum. Hər dəfə teatr institutun qabağından keçəndə qabaq deyirdilər teatr institutu. Ağlayırdım ki, məndən nə ekonom, nə istəmirəm, mən burayı istəyirəm. İncə sənəti sevirəm. Günlərin bir günü getdim, rahib var idi, rahib familiyası yadımdan çıxdı, Allah rəhmət eləsin, gözəl rektordur. Getdim onun yanına ki, bəs mən düzdə oxuyuram universitetdə, ekonom fakta, amma həmişə aktris olmaq istəmişəm. O da mənə dedi, mənim sözüm yoxdur, xaricən çox razıyam sizinlə, amma gərək sənətkarlar sizi imtihan eləsin. Qabiliyyət imtihanı. Qabiliyyət imtihanı. Gəldi, təhmasib gəldi, Müxlis gəldi, Ədil İskəndərov gəldi. Onlar hamısı, deməli, məni imtihan elədilər. Şeirlər oxudum, monologlar dedim, lan dedilər ki, bizim siz hazır aktrisasız. Bizim teatr ağlayır sənin kimi aktrisalar üçün. Günü bugün get dokumentləri götür, gəl girən bura. Zenfirə xanım, deyim ki, bayaq qeyd elədiniz ki, nadinc olmuşam, amma eyni zamanda məncə həm də inatkar bir olmuşsunuz. Yəni, yarım il oxumağınıza baxmayaraq, yenə də öz istədiyinizi etdiniz. Mən ömür boyu istədiyimə nail olmaq istəmişəm. Xasiyyətim deyirlər pisdir, amma budur. Məncə pis deyil, məncə çox gözəldir. Elə çox dəyərli Oktay Mirqasımov da belə düşünür. O qeyd edir ki, Azərbaycan kino və teatr tarixində Zenfira Sadıqov adlı fenomen oldu. Zenfira Sadıqova fenomeni var Azərbaycan kino və teatr tarixində. Fenomenal bir
belə xüsusiyyət var. Bu aktyor, aktrisa sənətində həm nəyisə, məsələn, bir personajın simasını təqdim eləmək məsələsi var onun qarşısında. Bu əsasdır sanki. Dramaturgiya var, rejissor yozumu var, istiqamət var, kompleks var. Amma aktyor, aktrisa əgər şəxsiyyətdirsə, o həm o simanı işləyir və onu təqdim eləyir tamaşaçıya. Həm də ki, özünün şəxsiyyətini də ifadə eləyir. Zemfirə xanım belə aktrisalardandır. Zemfirə xanım niyə belə təsirat yaratıb məndə məsələn? Mən onunla lap gəncliyimdən işlədim. Bir film var idi, Gecə Söhbəti. Çox qısa bir film idi. Və orada Zemfirə xanım gənc ana obrazını yaratdı. Filmin əvvəlindən sonuna qədər biz bir 10 dəqiqədən sonra, 15 dəqiqədən sonra dünyaya bir uşaq gətirəcək bir qadını görürük. Bax, bu vəziyyətdə o təcili yardım maşınında, sonra klinikada və s. Və film günəşin gəlişi ilə, işıqla bitir və həmin anda uşağın səsi gəlir. Yəni, dünyaya bir insan da gəlib. Amma arada çox belə ziddiyyətli məsələlər göstərilir. Orada dava var, barış var, peşmançılıq var, saadət var filmdə, hər şey. Əsas sütun Zemfirə xanım yaratdığı bir simadır, bir personajdır. Zemfirə xanım o zamandan mənim həm rejissor kimi mənim beynimdə yaşayır, həm biz bacı qardaş olduq o zamandan, həm də ki sonra da bir neçə filmdə görüşdük. Allah razı olsun ondan. Allah onun ömrünü uzun eləsin və Allah onu həmişə yeni filmlərdə ekrana dəvət eləsin, Zemfirə bacımızı. Oktay müəllimin bu arzularda mən də qoşuluram. Sözün əsl mənasında o öz layihəsi olaraq biz çox istəyərdik ki, sizi gözəl, belə deyək, möhtəbər bir obrazda görək. Bu bizim üçün sözün əsl mənasında bir hədiyyə olardı. Və Oktay müəllim də qeyd etdi ki, o insan ki, yəni o aktyor ki, şəxsiyyətli olur, onun yaratdığı obrazında şəxsiyyət olur. Zemfirə xanım, baxın, bu bir sirli bir məqamdır. Yəni biz aktyor olaraq müxtəlif, belə deyək, maskaları geyinə bilirik. Amma gözün baxışını, qaməti, duruşu dəyişmək olmur. Hərdən mənə elə gəlir ki, siz hətta mənfi bir obrazda yaratsaydınız, şəxsiyyətli mənfi obraz yaradardınız. Mən institut dövründə, institut deməli bitirəndə axırıncı diplom işi, Cəfər Cabbarlının Almaz əsərində məni Fatma Nisa rolu vermişdilər. Mən də onu diplom tamaşası olduğuna görə az dramanın səhnəsində oynadıq. Bizə də Mehdi Məmmədov dərs deyirdi.
soruşdu ki, bəs o Fatma Nisanı oynayan kimdir? Deyirlər ki, bəs Zenfira Sadıqova da deyirlər. O da nə vaxt onu dediyi danışdı. Mənim bacım kandidat müdafiə eləyirdi. Fəlsəfə öz işinlə əlaqədar müdafiə eləyirdi. Namizətli. O da orada oponent idi. Böyük qaynatası da böyük bir qonaqlıq vermişdi. Qonaqlıqda iştirak eləyirdi. Orada deyir ki, mən kimdən, onu danışır ki, mən kimdən soruşurdum ki, kimdir? Deyirdilər ki, Zenfira Sadıqova. Sonra mən onu koridorda göstərdilər mənə, dedilər ki, bax, Zenfira Sadıqova budur, budur Fatma insanı oynayan. Mən deyir, başa düşmədim, mən bu qıza dərs deyirdim. Bu qədər rusca deyir ki, это было полное превоплощение образа. O qədər ki, mən deyir, onu tanımadım. Mənim üçün bir sənətkar kimi, ömrümün axırına kimi bəsdir Mehdi Məmmədovun dediyi sözlər. O ifadə sizin üçün doğrudur, sözün əsr mənasında. Yəni, elə mən bir sənətkardan... Mən xarakterli aktrisayam, amma mənə nədənsə həmişə bir başqa rejissor adını çəkmək istəmirəm. Ona dedim ki, bəs mən belə bir obrazı çəkilmək istəyirəm, xarakterli obraza, belə filan bir nəkən. Dedi ki, nə demək istəyirsən, sən belə pissən. Deyirəm, ax, mənim həyatda nəyəm, nə deyirəm, ona nə dəxli var? Mən sənətkar kimi ekranda istəyirəm, belə bir obraz yaradım da, mənfi obraz yaratmaq istəyirəm. Bir də Zenfira xan, sanki mənfi obrazlarda, xarakterik obrazlarda bir iş var. İş daha çoxdur ona. Düz deyirsiniz. Yoxsa həmçin, mənə belə baxırsan, bütün rollarım deməli ana. Düzdür, analar da məndə cürbəcürdür. Analar bir-birlərinə oxşamır. Amma... Çox gənc yaşda məktəbi bitirən kimi ailə qurdunuz. Nə idi bu tələskənlik? Yəni, sevgi yoxsa belə lazım idi? Yox, uşaqlıq sevgisi idi. Evləndik, amma çox tez də ayrıldıq. Sizin bu evlilikdən Pərviz adlı bir oğlunuz dünyaya gəldi. Və ömrünüzün 26-cı baharında... Belə gözəl bir xanım dul qaldınız. Pərvizin atası ilə 2 il heç yaşamadıq. Pərviz 6 aylıq idi. Biz ayrıldıq və mən institutu oxuyurdum. Anam baxırdı, nənəm baxırdı, uşağa mən dərsə gedirdim, gəlirdim. Məktəbi institutu qutarandan sonra da getdim, sözə göndərdilər, gənc tamaşaçılar teatrına göndərdilər. Getdim orada işləməyə, orada Yusuf Vəliyevə rast gəldi. Bu söhbətə gələcək, amma bir sualım var sizə. O uşaqlıq sevgisi cəmi 2 il davam etdi. Sizin sənətə gəlməyiniz narazılığa səbəb oldu, yoxsa başqa bir şeylər vardı? Yox, yox, yox. Belə biz qonşuyduq. Uşaqlıqdan, 12 yaşından dostluq eləyirdik. Sonra da bizə elə gəldi ki, biz bir-birimizi sevirik, yaşaya bilmərik biz ayrılıqda. Evləndik. Uşaqlıq maksimalizmi. Evləndik, amma biraz düzgün gəlmədi. Bir çox şeylərlə düzgün gəlmədi. Artıq bir damın altında yaşadıqca bunlar hamısı meydana çıxır. Ona görə də yaşaya bilmədik, ayrıldıq. Amma dediyiniz kimi, həyat sizə bir sürpriz etdi. Siz gənc tamaşaçılar teatrına gəldiniz və Yusuf Vəliyevlə qarşılaşdınız. Bəli, bu sevgi qarşılıqlı idi. Mən heç Yusufu bir aktor kimi də tanımırdım. Amma orada tanış olduq, mənə də göndərmişdir, daha doğrusu mənə də Gənc Tamaşaçılar Teatrına işləməyə göndərmişdilər. Onlar da gedirdilər qastrola. O qastrolda mən Yusuflə görüşdük, tanış olduq və qarşılıqlı idi hisslər. Mən hətta əksinə, mən qorxurdum ki, evdə nə deyərlər, neyin yəli, yox mən ki... Amma biz evləndik onunla ilə. İstəmirəm çox şey danışım, axı.
Zemfira xanım, siz o yüzdəsiniz. Bura sözün əsr mənasında insanların ürəyində olan onu bilirəm sevginin ki, də, səmimiyyətin də. Mən onun evli olduğunu bilmirdim. Yəni, mən bilmiş, mənə belə çatmışdı ki, Yusuf öz yoldaşından ayrılıb. Sən demə, Yusufin birinci yoldaşı sağ idi, düz də ondan 12 yaş böyük idi, öz də xəst idi, ağır xəst idi. Ona görə o ikinci dəfə evlənmişdi başqası ilə. Onlar da bir il yaşamadılar, ayrıldılar. Sonra mənə rast gələndə artıq mən elə bilirdim ki, onun da ayrılıb, heç kəsi yox. Yəni o iki dəfə evli olub, ayrılmışdı sizə qədər. Amma əslində... Amma mən biləndə ki, bunun yoldaşı sağdır, birinci yoldaşı və onun iki uşağı var. Mən o devirdə məni Yerevan teatrına dəvət edirdilər işləməyə. Mən rəhmətlik anamı, rəhmətlik oğlumu götürdüm, getdim o teatrda işləməyə. Niyə anam mənim yanımda olsun ki, artıq söz-söhbət olmasın? Ən çox nəyini xatırlayırsınız? Mən sizə deyim ki, hamı mətəl qalır ki, bu qədər yaş fərqi var. Mən o yaş fərqin hiss eləməmişəm heç vaxt. Nə evdə, mən misal üçün ərə gedəndə heç nə bacarmırdım. Bir dənə kotletlə borç, onu bacarırdım. Bütün xörəkləri o mənə öyrətdi, bişirməyə öyrəndim. Ona deyirəm ki, mən onsuz yaşaya bilmirdim uzun müddət, əgər o bir yana gedirdisə, o da mənsiz. Çox böyük sevgiydi. Bu yaşda o barədə danışmaq biraz bəlkə... Sevgilin yaşı olmur Zemfira xanım. Yox, mən indidən dər, mən cavanlıqdan deyirəm ki, bəli, bu hisslər var idi. Yaş fərqinə baxmayaraq, çox böyük sevgiydi. Amma heç... Mən deyirdim ki, mənim oğlum var, axı mən sonra bildim də, onun iki qızı var idi. Mən ona görə heç evlat istəmirdim, deyirdim, nəyimə lazımdır. Mənim oğlum var, sənin iki qızın var. Amma o çox getdi, bacımın yanına, hər yanı gəzdi ki... Sizin evladınız olsun. Başa salın ki, bir dənə uşaq azdı. Elə də çıxdı ki... Bir dənə də çoxumuz evladı olsun. Axır ki, razılıq verdim. Çünki niyə razılıq verdim? Çünki Pərviz deyirdi ki, mama, hamının bacısı var, qardaşı var, mənim heç kəsim yoxdur. Heç olmasa mənim üçün it aldım, pişik aldım, axı mən tək idim. Yəni tək idim. Zemfira xanım, sizin böyük sevginizdən danışdıq. Elə bu böyük sənətkarın obrazlarından ibarət bir görüntüyə baxaq. Sonra devam edecek. Ocağımızın başında öz evladlarımız da dönüp kafir olurlar. Mevlana Ali, evem getir. Nesiminin divanıdır bu. Rahmetullah aleyhüm ecmeyin. Hökmüdar, rəhmeylə, nələn körpədir. Günah onun müəllimindədir. Bax, bu məlun qocada. Varislərini nahaq etibar eləyirsən ona. Mənim nəvəm bir ətək qızıl verib bu kafir əşarına. O dinsizlər yuvasından gətirdi, Bakudan. Allah sən yarəm. Gecələr siz İslam ulamasının oğul uşağı, bunun çadırına yığışır. Müqəddəs Qur'an əvəzinə Nəsiminin qəzəllərini oxuyurlar. İndi nə eləyək? Edam eləyək varislərimizin hamısını. Şirvanda xanəndələrin dilindən düşmür bu qəzəllər. Bütün Səmərqənd oxuyur bu qəzəlləri. Bütün Xarəzm, bütün Mavərənnəhr. Nə olub cənab seyidlər?
Cemaat niye böyle vurulup bu hülufi şairine? Zemfira Hanım sözünün əsl mənasında təkrarsız bir aktörüydü. Ama siz onunla tanış olanda qeyd elədiniz ki, onun heç bir obrazını görməmişdi. Sonradan obrazlarıyla tanış olandan sonra nə dəyişdi içinizdə? Ona daha da mı vuruldunuz? Əlbəttə. Axı siz sənət aşiqiydiniz. Komsomol payımasında, ilk gördüğüm o Komsomol payımasında o kızın atasını oynuyor. Adı yadımdan çıxdı. Orada mən gördüm, orada. Belki de oradan o hisler oyanıb mende. Bir de siz Yusuf müəllimə təkcə həyat yoldaşı yox, həm də yaxşı dostuydunuz. Bax, dost kimi nələri paylaşa bilirdiniz onunla? Hər şey. Hər şey. İndi o boşluğu hiss edirsiniz mi içinizdə? 42 il. Yusuf yoxdur. Dost demişkən, illərin dostu Həmidə Ömərova da deyir ki, Zemfira xanım fərqli bir dostu. Elə insanlar var ki, səninlə çox yaxşıdırlar, amma sənə lazım olan anda onlar sənin yanında yoxdular. Amma Zemfira xanım həmişə sənin yanındadır. Zemfira xanım Zadəgan xanımdır. Gözəl aktrisadır. İnsanın gözəliyi deyirlər ki, bəzən elə olur ki, daxili gözəliyi üzə vurur. Bu xanım elə cavanlığında da gözəl olur. Mənim heç vaxt yadıma çıxmaz. Cəfər Çaparlı adına kino studiyaya ilk dəfə gələndə Moskvada instruktora nasıl da təyinatım alındı. Mən rastıma çıxan ilk gözəl xanım Zemfira xanım idi. Mənə dedilər ki, həmi də bir bax, Dəli Küldə mələyi oynayan aktrisadır. Və elə oldu ki, biz onunla danışdıq və o qədər səmimi söhbətimiz alındı ki, o vaxtdan necə dostluq eləyiriksə, indiyə qədər dostluq eləyirik. Zemfira xanım çox yaxşı anadır. Qayğıkeş yoldaşdır. Yəni, sənətkardır. Bu qadında bir qram paxıllıq deyilən bir şey yoxdur. Bu qadın o qədər səmimidir, o qədər mehribandır. Hamıya yaxşılıq arzulayır. Və bilirsiniz, var elə adamlar ki, sənə həddindən artıq yaxşı münasibət bəsləyirlər. Amma ki, lazım olan vaxt, sənə lazım olan vaxt onlar yoxdurlar yanında. Zemfira xanım həmişə sənin yanındadır. Və ən çətin anda zəng elə Zemfira xanım ki, Zemfira xanım, mənə lazımsan, o heç nəyə baxmayaraq sənin yanına gələcək, sənə kömək olacaq. Bir sənətkar kimi mən onu çox yüksək qiymətləndirirəm, amma bir aktrisa kimi, bir insan kimi onun mənəvi gözəlliyi, onun zənginliyi onu bir insan kimi mənim gözümdə daha da ucaldır və başqalarının gözündə daha ucaldır. Bilirsiniz, gözəl aktrisa ola bilər, gözəl insan ola bilər, amma həm gözəl həyat yoldaşı, gözəl ana, qayğıkeş ana, yaxşı dost və bunların hamısının vəhdəti çox nadir olur ki, onların hamısı Zemfira xanım Sadıqovada var. Həqiqətən bir insan bir insana can yandıranda onu başa düşürsən, bilirsən, Zemfira xanım insana can yandıran adamdır. Bax, insan var ki, dünyadan köçür, deyirsən ki, Allah ona rəhmət eləsin, yaxşı insandır. İnsan var ki, elə sağlığında ki, deyirsən ki, nəyini baxın, nə işe yarayıb, kiməsə, yəni bir tifilə, bir qocaya, bir qonşuya, bir yardım əlini uzadıb, ya kömək eləyibmi? Zemfira xanım hər tərəfli gözəl insandır və mən arzu eləyirəm ki, onun gözəl nəvələri var, gözəl qızı var, gözəl ailəsi var. Arzu edirəm ki, o nəvələrinin xoşbəxt günlərini, onların toylarını görsün və bu toyu o xalq artisti kimi qarşılasın. Həmidə xanımla çox razıyam. Deyir ki, mənəvi gözəllik gözlərdən boylananda daxili və xarici gözəllik vəhdət təşkil edir. Deyir ki, sizdə bir qram da paxıllıq yoxdur. Zemfira xanım, amma gəlin etiraf eləyək. Bu sənət çox intriqaların, konfliktlərin, bax, elə dediyimiz o paxıllıqların olduğu yerdir. Çox təəssüf edirəm. Amma bu belədir.
Elə heç rastlaşmısınız mı belə paxıllıqlarla? Hamı ilə dost ola bilmirəm. Bilmərəm xasiyyətimə görə. Həmidə özü çox gözəl insan olduğu üçün bəlkə də bizim ümumi xüsusiyyətlərimiz var ki, bizi yaxınlaşdırır. Bilmirəm, amma mən həmişə kimlənsə, məsələn, söhbət eləyəndə, danışanda mütləq o məsafə, o məsafəni həmişə saxlayıram. Bəzən bu üzdə sevdiklərimizlə küsəyən oluruq, uman oluruq, onları incidirik. Bu sirrinizi də qızınız Bahar açdı, dedi ki, həftələrlə atamla danışmazdı, küsəyəndi. Onunla barışmaq da çətin olurdu. Zeyma xanım, Zeynfira xanım həmişə dost olub. Həmişə məsləhət verib və məsləhətlər sırf belə deyək də ana kimi yox, bir dost kimi, bir bacı kimi. Yəni sən neynəsən, səndə hər şey alınır. Sən çox ağıllısan, sən çox gözəlsən, sən yəni həmişə məni tərifləyib. Həmişə də dəstək olub. Çox tələbkardır. Əgər söz deyirsə, o mütləq həmin dəqiqə, həmin saniyə alınma, yəni olmalıdır. Çox tələbkardır. Çox körək ürəyi var. Yəni kimsə ağlayan görsə, kimisə pis vəziyyətdə görsə, Zeynur xanım çox tez kövrələn insandır. Çox yumuşaq ürəyi var. Çox yumuşaq ürəyi var. Soruşanda ki, sən yaxın dostun kim olub? Həmişə demişəm ki, anam. Anam həmişə mənə yaxın dost olub. Hər şeydə bölüşmüşəm o ilə. Mən sizə deyim ki, atam rəhmətə gələndən sonra o məsuliyyət elə bil daha da çox artdı. Həm ata idi, həm ana. Ona görə o məsuliyyət iki qat onun çiyinlərinin üstündə idi, üzərində idi ki, həm ata olsun, həm ana olsun. Ona görə mən heç hiss eləmirdim ki, atamın yoxluğun hissi mənə hiss etdirməyib. Həftələrlə adamla danışmaz. Küsəyəndi, çox tez küsür. Tez küsür. Barışmaq da oynan çox çətindir. Gözləyirəm ki, xeylaq bir vaxt keçsin. Yəni, sırf küsəndə deyirəm ki, biraz vaxt keçsin, sonra yaxınlaşıram. Tez-tez küsür mənlə. Məni Pərvizlə müqayisə eləyəndə mən sözü qulağa asmayan, yəni mən ərköyün idim həmişə. Pərviz həmişə sözü qulağa asan, yumuşaq bir insan idi. O period, o vaxt rəhmətə gedəndən sonra qardaşım əslində Bakıda olmadı, yəni xaricdə yaşayırdı, Rusiyada yaşayırdı. Oranın vətəndaşı idi, çoxdan yaşayardı orada. Demək olar ki, mamaya çox pis təsir oldu. Yəni, deyirdim ki, o dirçəlməz. Elə bir sınmışdı. Amma mən çalışdım ki, yəni ailədə bir-birimizin ailə sırf yaxşı günlər üçündür. Ailə belə bir günlər üçündür lazım olur. Mən çalışdım onu yavaş-yavaş həyata gətirim. Elə bil onda bir həyata təzədən o istey olsun, həyata qarşı istey olsun. Həyatdan çox küsmüşdü, elə hey ağlayırdı, çox ağlayırdı, çox ağır keçirdirdi, yəni o itkini çox ağır keçirdi. İndi demək olar ki, yaralar yavaş-yavaş, o yara yavaş-yavaş elə bil üstü bağlanır, üstü örtülür. Köz bağlayır, amma yara elə yara qalır. Mənim oğlum mənim üçün hər şey idi, dağ idi, dirək idi mənim üçün. Bir sözüm iki olmazdı. Mən eşitməmişdim ki, bir dəfə bərk bir səslə mənə danışsın, nəsə desin.
heç vaxt nəsə tələb eləsin, heç vaxt heç nə. Ayrı cür uşaq, həmişə uşaqlıqdan onu tərifləyiblər, hara gedib, hamı deyib, çox mədəni, çox ehtiramlı, çox belə, çox bilikli, çox geniş erudisiyaya malik bir uşaq idi. Bu xəstəlik pandemiya dövründə 59 yaşında rəhmətə getdi. Zənfirə xanım, bir... Allah heç bir anıya bala dərdi göstərməsin, Allah göstərməsin. Çox ağırdı, bala itirməyə çox ağırdı. Yerləri behişt olsun. Və Zənfirə xanım, ötüb keçən illər böyük bir sevgi həsrəti, bir də övlad ağrısı. Sizcə o üzdən sizə kim boylanacaq? Bəlkə sənətkar, mənim yolumu davam eləyən bir sənətkar, biraz mənə oxşayan, istəyir xasiyyətdə, istəyir istedadda, istəyir xaricən. Bu da o üzün bir sirridir, amma hal-hazırda mən sizi o üzə boylanmağa dəvət edirəm. Bizdən illərin o üzündən gənc Zənfira Sadıqova obrazı boylandı bizə. Nə hiss etdiniz? İstilik gəldi mənə. İstilik fiziki istilikdən yox, ruhu istilik. Elə bir yaxınlıq gəldi mənə. Qayıtmaq istəyərdinizmi o illərə Zənfira xanım? Yox. Niyə yox? Niyə yox? Ki, mən bu əziyyətləri sonra görməyim. Onda Pərvizim sağ idi. Amma mənə elə gəlir ki, siz bu ömrü çox şərəflə, çox ləyaqətlə, elə həmkarlarınızın dediyi kimi zadəgancasına yaşamışsınız. Elə ona görə də geriyə boylanmaq istəmirsiniz. Bəlkə də. Siz bu üzdə, o üzə doğru gedən yolda alnı açıq, üzü ağ yürüyürsünüz. Bu üzdə ən çətini özünlə üzləşməkdir. İnsanda böyük bir cəsarət olmalıdır ki, özü ilə üzləşə bilsin. Çünki bu üzdə nə yaşayırıqsa özümüz özümüzə yaşadırıq. Ən böyük dəyəri də, ən böyük sevgini də, ən böyük uğuru da, ən böyük haqsızlığı da özümüz yaşadırıq özümüzə. Ona görə də bu üzdəykən, o üzə, üzünüzə, özünüzə yaxşı baxın. Yoxsa sonra çox gec olur, çox gec.